Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültəsində simulyasiya keçirilib. Tədbiri giriş sözü ilə açan Universitetin rektoru Prof. Salih Məhərəmov qeyd edib ki, simulyasiyanın məqsədi dünyada gedən prosesləri daha dərindən mənimsəmək və analiz etməkdir. Qeyd olunub ki, simulyasiya gerçək olmayan bir şeyi gerçəkmiş kimi təqdim etmək, göstərməkdir. Rektor belə tədbirlərin keçirilməsinin tələbələrin dünya görüşündə mühüm rol oynadığını vurğulayıb. Beynəlxalq Münasibətlər və Xarici Dillər Fakültəsi tələbələrin üstünlük təşkil etdiyi simulyasiya Türkiyənin Avropa İttifaqı çərçivəsində ittifaqa üzvlük məsələsinin müzakirəsinə həsr olunub. Simulyasiyanın məqsədi tələbələrin Avropa İttifaqı çərçivəsində aparılan danışıqlar prosesi ilə əyani şəkildə tanış etmək, tədqiqat bacarıqlarını artırmaq, diplomatik danışıq üsluplarını inkişaf etdirmək, xarici dil vərdişlərini artırmaq və s.dir. Qeyd edək ki, simulyasiyaya artıq 3 aydır hazırlaşan tələbələrlə Beynəlxalq Münasibətlər Kafedrasının müəllimi Cəbi Quliyev məşğul olub. Tədbir tələbə və müəllimlər müzakirəsi ilə davam edir. Sadə Təliyeva, Nərmin Rəhimova, Rafa Pasbəyli, UTV Xəbər. Ölkəmizi tanıyaq marifləndirici tur aksiya çərçivəsində 160 şagird Naxçıvan Dövlət Universitetində olub. Aksiya çərçivəsində şagirdlər Naxçıvan Dövlət Universitetində də olublar. İlk öncə şagirdlər üçün universitetin İncəsənət Fakültəsində konsert proqramı təşkil olunub. Sonra universitetin elektron kitabxanası ilə tanış olan şagirdlərə kitabxananın fondları, təşkil edilən kitab sərgiləri haqqında məlumat verilib. Fakültələrlə tanış olan aksiya iştirakçıları universitetin xəstəxanasında da olublar. Qeyd edək ki, bu səfərlər yeniyetmə və gənclərin biliyi və savadının dünya görüşünün artırılması istiqamətində mühüm tədbirlər sırasındadır. Bu layihə şagirdlərə dünya görüşü intellektual səviyyələri, həmçinin ölkəmizin tarixinin, mədəniyyətinin daha dərindən öyrənilməsində çox böyük köməkdir. Şagirdlər universitetdə yaradılan şəraitdən məmnunluğunu ifadə ediblər. Səadət Əliyeva, Nərmin Cabbarova, Rauf Abbasbəyli, Talih Haqverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.